Siz orada bir nəfər ağbaş qəbul elədi. O ağbaş var orada, hamı ağbaş deyir. Malikdir, malikdir. Malik. Nədir? Siz o qarşıladı. Heç nə. O ancaq orada qarşılayır, aparır içəri, vəsiqəmi aldı və sonradan da özü yoxa çıxdı. Adı nədir onun? Malik. Malik, soyadı nədir onun? Bəli. Ancaq Malik Şərbətov. Bəli, bəli. O orada heç bir işlə məşğul olmur. Ancaq onu ora təyin eləyiblər ki, cəmaatı sakitləşdir orada, dərman ver, dilin ağzını bağla, yola sal. O müharibə veteranıdır, axtarar görək bu kimdir burada? Xeyr, mən bildiyimə görə heç bir müharibə yolu olmayıbdır. Müharibədə olmayıb bu, dünənləri sizi o qabir. Hörmətli rey sorumuz, bu Malik Şərbətovun şəklini ver, ona ağbaş deyirlər, ağbaş. Bəli, bəli. Mahir Şərbətov, hansı qazi gəlir? Qəbul edirsiniz və bilmirəm, deyir orada dal qapı var, böyür qapı var və sizdə internet üzərindən axtarış verirəm Malik Şərbətov, siz Əziz Əzizovun köməkçisi olubsunuz, nəyi olubsunuz, bilmirəm. Sizin haqqınızda heç də yaxşı fikirlər səsləndirilmir. Demək, siz işləmişsiniz Cəlilabadda baş verənlər bütün 2016-cı ildən bəli sizin haqqınızda. Demək, bütün işlərini, deyir Əziz Əzizov, o vaxt icra başçısıyanda bütün işlərini sizə həval eləyib Malik. Ləqəbiniz Ağbaşdır, xəbəriniz var cəmiyyətdə sizin haqqınızda nə danışırlar? Valla sizin yerinizdə kim olsa ərizəsini yazar, sabah gedər. İşləməyin orada. O qarışlar, heç olmasa çəkilin, Malik Şərbətov, çəkilin oradan, qoy o qarışlar ünvanına çalsın, o qarışlar sizi tutur. Valla, sən... Necə əlilin haqqını yiyə bilərsən? Sən necə əlilin hüququnu tapdalaya bilərsən? Yaxşı, sən 4-5 saat ver əsanı mənə. Əziz dostlar, dəyərli tamaşaçılar, əsa ilə gəzir. Və mən də, baxın, əsanı görürsünüz, əsa ilə gəzir. Adam yeriyə bilmir, sağlamlığı itib. Görürsünüz bu əsanı? Baxıb görürsünüz, bu bunun əsasıdır, əsalı. Səhərdən də bir saat qabaq, bundan qabaq ki, efirdə gənclər günü ilə bağlı danışırdı. Dedim ki, gəlin, əyləşin içərdə. Deyir, müəllim, fərqi yoxdur, ayaq üstədə duranda ağrıyıram, oturanda da ağrıyıram. Bunların canı ağrıyır, canı ağrıyır. Canınız ağrısın sizin. Öz canınız elə ağrısın ki, heç ümumiyyətlə dərdinizə dərman olmasın. Haqlı insanları haqsız yerə incidən məmurlardan söhbət gedir. Şərbətov. Malik Şərbətov, Ağbaş deyirlər sizə. Mən də Ağbaş kimdir? O qədər problemlər var. Nə qədər qazi, artıq bilirsiniz nətərdə. Valla, nə deyim, orada o qazilərin axını siz Allah götürməyəcək bunu. Valla götürməyəcək. Sizə nə dedin? Dünənləri o Şərbətov sizi orada qəbul elədi. Mən gördüm, sosial şəbəkədə çıxış eləyirdiniz. Bəli, qəbul elədi, müəllim. O solda girəndə qapında bir dənə həkim otağı var. Bir dənə qoca arvadı qoyublar ora, ürək dərmanı, nə bilim, sakit çatışdırıcı dərmanlarını gətirir, oturur. Bir dənə iğnədə vururlar. Elə olur ki, elə biz siz nətərdə, onlar haradan tapır o iğnəni. Mən heç ağrım olanda mən tapa bilmirəm o iğnələri. Yəni, dərman, iğnə problemi yoxdur, onu verirlər, o problemi yoxdur. Sizə dünən verirlər orada, dərman. Orada, məllim, aqil məllim, elə iğnə dərmanlar verirlər ki, yəni, bir dəfə də mən üzr istəyirəm, haşiyədən biraz kənara çıxaq, keçən ilə təbib idarəsində. Siz belə narahat oturmayın, düz elə rahat belə oturun, kamerada baxın, mənə də baxın. Yəni, həyəcanlanmayın, danışırıq. Siz burada cənab prezidentə müraciət üçün gəlibsiniz. Aidiyyatı orqanlarda baxır. Hə, buyurun. Yəni, orada salırlar cənab Ali Başkomandan. Orada bir balaca otaq var. Gör, bu nə cür düzgün işləyən nazirlikdirsə, bu nazirliyin giriş hissəsindən heç bir vətəndaş içəri buraxılmır. Böyürdən balaca bir qapı açıblar, Aqil Məllim. Bəli. Böyürdən. Açıblar, orada da özləri üçün. Yer düzəldiblər həkim otağı, girirsən ora vəsqəni ver, gedir. 5 dəqiqədən sonra Malik Şərbətov gəldi, qapının ağzından verdi oranın əməkdaşına vəsqəni və mən sonra o Malik Şərbətovu tapa bilmədim. Hara getdi,
Hara yoxa çıxdı, səki məni dəvət eləmişdi ki, sənin problemini həll edəcək, kömək edəcək. Heç bir problem həll olunmur, Aqil müəllim, o sosial. Yox, indi bax, o Malik Şərifov, ged nazir və denə, səni o qazilərin qabağına çıxarır. Valla, mən sənin yerində olsam orada işləmərəm, and ol Allaha, aya 100 min verələr, mən nifrət edərəm. O iş deyil ki, valla iş deyil. Sən ahın qabağına səni çıxardırlar. Səni qarğışın qabağına çıxardırlar. Səni Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, başda nazir Sahil Babayev olmaqla bütün o qurumlar səni qarğışın qabağına atırlar. Və ged ərizə yaz çıxıb, valla. Sən dostun, qohumun, tanışın sənə baxıb demir ki, valla, yaxşı, bunun biri haqsız, ikisi, üçü, beşi, onu, bir, on nəfərdə sənin əlinə Malik Şərbatovu zərərsizləşdirib aparır səni, aparıb problemlərin həll elədiyin o əlillərdən bir 5-6-sını göndər bura. Mən deyim ki, bəsə, Şərbatov burada çıxdı qazilərin qabanı. Görürsün, mən bura gələn qazilərdən də xahiş edirəm ki, təmkinli olun, sakit danışın, nə bilim, hədə, qorxu, bəyanat lazım deyil. Dövlətə xidmət edirsiniz. İnşallah Əmək və Əhalinin Sosial Müdafiə Naziri, Nazirliyi dəyişilər. İnşallah. İnşallah dəyişilər. Bir haqq ədaləti bilən bir nazir gətirlər yerinə. Danış, eyb yoxdur, narahat olmayın. Vaxt, siz bu dövlətə xidmət edirsiniz. Siz Cənab Ali Başkomandanının tapşırıqlarını yerinə yetirirsiniz. Bax, indi burada, əziz dostlar, dəyərli tamaşaçılar. Üzr istəyirəm, tamaşaçı zəngi var. Ərəstun Məmişov zəy vurur. Salam, buyurun, hörmətli Ərəstun bəy. Zəh gəlir, əziz tamaşaçılar, tamaşaçılar. Alo. Salam, salam Aqil bəy. Salam, salam Ərəstun bəy, hər vaxtınız xeyir olsun. O, sağ olun, var olun, təşəkkür edirəm. İnansız, o qardaş oğlunda salam deyirəm, elə də mənim oğlumla yaşadılar, mənim oğlum da 44 günün müharibə veteranıdır. Mənim əsrimdən ora baxıram, stol altından qasırı and olsun Allaha. Allaha lənətinə gəlsin bunları. Təmkinli olmaq lazımdır. Allaha lənətinə gəlsin bunları. Allahın lənətinə gəlsin bunları. Yox, təmkinli olmaq lazımdır. Bəs Aqil müəllim, o qardaş danışır, mən yanıq kökürləm, siz özünüz bildiniz, mən sizə təşəkkür edirəm, Səncə TV ailəsinə. Mənim o qohumum hələ özümün əlilliyi mayına dursun, özümün veteranlığı mayına dursun. O siz gördünüz mənim o yeznəmin 80% yazır orqanizminin itirilməsi. Bəli. Serebral kitli kənar şəxsin ehtiyacı var köməyinə. Bəli, bəli. Buna 50'li verməyən yerdə, deməli bunlar canlı ölüyə, bunlar 50'li təyin eləmir. Bunun hamısı, günahın hamısı o sahilə, cənab sahil demək lazım deyil, ona cənab sözü yaraşmır. O cənab prezidentimiz bu seçkidən sonra onların hamısın cəhənnəmə vasil eləsin, mən xahiş edirəm. Onların yeri törmə olsun. Mən bax danışdıqca stol altında əsir edəm. Yoxdur, əsəbləşmək lazımdır. Sağ olun, mən buradan elan edirəm, elə bir dəqiqə zəhmət olmasa gözləyin. Mən buradan Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə elan edirəm ki, İmişli rayonunda serebral ifriz xəstəsi var. Ad soyadın bir də deyək xəstənin. Əliyev Rasət Əsədullah oğlu. Əliyev Rasət. 1956 təvəllüd. Əliyev Rasət Əsədullah oğlu. İmişli rayonu hansı? Rayonun özü yoxsa kənd? İmişli rayon Cəfərli kəndi. Cəfərli. Cəfərli kəndi. Baxın, orada serebral ifriz. Sənədlərində də var. 80% işləmir. 80% orqanizm işləmir, sənədləri var. Orqanizminin 80% itirilməsi İtirilməz, bəli. Özləri yazıq göndərir, əlilliyin bərpa mərkəzindən. Bəli, bəli. Hətta çirəblər ifriz diagnozu qoyurlar, sonra da yazırlar ki, kənar şəxsin köməyinə ehtiyacı var. Bəs bunları Allahın lənətinə gəlsin. Bəs bu adam canlı meyitdir, özümüz videoda görmüşsünüz. Bəs kəndir buna verilməyən yerdə bizi kimi veteranları bunlar saymır, çünki qırlatmışıq bunlara. Çox sağ olun. Olur, təşəkkürlər, var olun. Sağ olun, əziz tamaşası, əziz və hörmətli izləyicilər. Və əziz tamaşasılar, dəyərli izləyicilər, çox xahiş edirəm, bəyənin, paylaşın, kanalda olanlar, kanala abunə olmanızı unutmayın. Problemləriniz varsa 070-739-48-48 nömrəli telefona zəng edə və həmin telefonun WhatsApp nömrəsinə yaza bilərsiniz. Və dostlar,
Qazimiz çox ağrıyır, çox.